Salam, hörmətli televiziya tamaşaçıları. Kanal S televiziyasının qala verilişi bugünkü buraxılışını Qax abidələrinə həsr edib. Elə verilişimizə də babalarımızın əks-sədasını yaşadan, tarixlərin yadigarı olan, əsrarənsiz gözəllikləri ilə dünyada tanınan İlisu kəndindən başladıq. Hal-hazırda biz İlisuda ən yüksək mənzərəli, gözəl bir məkandayıq. 19-cu əsrin yadigarı olan Qalaça adlanan abidədə. Buradan baxanda İlisuyun gözəllikləri tamaşaçıları heyran edir. İnsan bu məkanda bu gözəlliyə heyran olmaya bilmir. Bir tərəfdə Laçın qayası, bir tərəfdə Ərturcan dağı, Sarıbaş yaylaqları, İlisuyun gözəl mənzərəli yaylaqları. İnsan bu doğma yurdu gəzdikcə, elimizin, obamızın gözəl məkanlarını, babalarımızın zirvələrdə tikdiyi bu gözəl qalaları gördükcə heyran olmaya bilmir. Və yeri gəlmişkən, bütün bu verilişlərdə həmişə istəmişəm ki, bizim operatorumuz Raqif Cəfərova minnətdarlıq edin. Bu gündə bizim bu çəkilişimizdə çox həvəslə, sevə-sevə göstərdiyi bu fədakarlığı mən bu verilişdə qiymətləndirməyə bilmərəm.
İlisuda tarixin ən qədim yaddaşı onların dilində, ləhcəsində, adət ənənələrində yaşayır ki, bunları bir verilişə çatdırmaq çox çətindir. İrodion Okroperidze 1892-ci il hesabatında yazırdı ki, Kürmük məbədi Qafqazda Pravoslav Arxiyepiskopluğunun bərpası idarəsi tərəfindən ayrılmış vəsait hesabına tikilmişdir. Əzəlcə xoş gəlibsiz, safa gəlibsiz, xeyir olsun sizinlə bu çəkilişiş. Bizim, mənim atamın 8 qız olubdur, bir oğlu, 8-ini də evləndiribdir. Məni də evləndiribdir, qonşulara gelin gelmişəm, cavanlığında yaxşı həyat sürmüşəm, yaxşı istənil işanlı olubdur, yaxşı ailə yetmişmişəm. Xoş günlərim xoş keçibdir. İşləyən vaxtlarım da olubdur, zəhmət çəkən. Xoş günlərim də çox olubdur. Bir oğlum var, nədə? Moskvada olub, evlənib də onun 2 uşağı var. Bir oğlum var burada, 3 uşağı var onun. Bir qızım var, qalxda 2 oğlu var onun. Burada da yaka nəsil-nəsil, yaka ailə olmuşam. Toylarımız da lap xoş keçibdir, şən keçibdir. Birinci günlə qocalar çağrılıydı. Qocalar qulturandan sonra şəhərin qavum qardaşı çağırıydı. Sonra gel toy başlanıydı, süftə xinə gecə. Sonra toy gelin geliydi, gelən gelən sabaha günü oluydu. Xonçalar geliydi, bezəkli, qonu qonça, həmi xonça getirərdi. Yaxşı naqlə zurna, 3-4 gün çalğı səs ara, barıların aradan naqlə zurna səs keçirilməzdi. Xoş günlərimiz, xoş keçibdi. Allah Teala ne deyim, mində yenə Allaha min kərə şükür, yenə balalarımın yanında müsaxarı olmuş yaşaya. Toyun adətlərdə birinci süftə pişiriydi aş, dolma aş, səvcili aş, yeydə səvcili aş. Payız vaxı pişiriydi qablamalı aş. Sonra pişiriydi yenə çıxırtmalı aş. Üç cürə xorəyimiz oluydu, düğüdən. Dağğa pişiydi, dolma pişiydi, ne bilim soğuklar oluydu. Yaxşı dolu su dolu soğutma et, şülülə kabab, ondan sonra qazan kababı, ondan sonra savuz pişmişlər, toy xorəklərində də bunlar. İşmağa da bütün yaxşı şeylər, şirin şeylər toylarda. Elçidə də qız oğlanla qız razı olanda, ata-ana razı olanda elçi gəliydi. Ata-ana razı olmasa elçi də gəlmir. Daha elçi gələndən sonra daha bir-birinə möhbətli şirin ömür gün keçirmək oluydu. Yaxşı. Yaxşı belə toy oluydu 3 gün. Oğlan qızı peygən idi. Peygənibsə elçi gəliydi. Ata-ana razı olur iki tərəf. Peygənmirsə dedi incimə razı da olsun getmir. Gələndən sonra da yaxşı da. Bir gün toyu, qız toyu, bir gün oğlan toyu, məsəl üçün, oluydu. Sonra əzəl boğça gediydi. Boğça gedəndən sonra axşama oluydu xinə gecə. Qız cavan qızlar yığılıydı yanına, yaxşı oğlan evindən yaxşı produk getirirdilər, xinə aşı pişirirdilər, elinə xinə qoyurdular, xinə yaxmaqdı. Sonra sonki günü gelib qızı aparırlar, qızı aparandan sonra yüz vaxtla, yüzü ortaq. Yüz qorunmuydu. Başdan ayağa qalafa salıb, habırdankıda pardonu eynində el ayaq qorunmaq olmuydu. Əbirlə həyəyinlə gelib, göçək daha sabah günündə yüz zıvağa yığılıydı. Bütün nəticə kənddə cavan qız gelin varsa yüz zıvağa. Yüz zıvağa da gelin oturuydu burada,
Beləyə pərdə çəkiliydi. Onda gelinin yüzünü qormaq olmuydu. Ərəli pərdəni güclən ki, gelinin yüzünü qoruydu. Yoxsa yox. Evdə birinə çəkiliydi pərdə. Ondan sonra qazaq dağıtma oluydu. Bir tay onun sürhünü pişirib, qoca cavan qazaq dağılıcı. Sürhü pişirib. Ondan sonra oğlan da saat 5-də zatda daha yüzə çıxıb, ondan sonra gedirdi gezmə oğlan məsəl üçün qızdı evində. Ondan sonra da sabah gündə yığışdır ev, eşki, sil, sipir, daha gelin, oğlan yaşıydı, yaxşı. İlisu Sultanlığı müstəqil dövlət quruluşuna malik. 300 il İlisu Sultanları. İlisu Sultanlığı haqqında geniş yazım var orada ensiklopediyada. İlisu'nun yetiştiği. Mindən çox İlisu'nun elmi ziyalısı olub. Elmlər doktoru, akademikləri, ziyalıları, kitablardır o. Onu iki böyük toplumdur. Onu nəşr elətdirmişəm hər ikisini. Birinci sonra ikincisi çıxdı, ikinci nəşr bu yaxınlardan. İlisu indi də turizmin çox görkəmli obyektlərindən birisi hesab olunur. İlisu sünkar bir yerdir. Oranın iqlimi Azərbaycanın heç yerində yoxdur. Sağlam iqlimdir bu cəmaatı da elmə yönəldən, elmin əsasını qoyan coğrafi şəraitlərdən birisi. Zeynin inkişafının əsas argumentlərindən birisidir də. İlisu da orada müəyyən tarixi obyektlər çoxdur. Qalalar deyirsən, qala verilişi. Müxtəlif qalalar var. Şeyh Şamilin qalası var, Rusların əleyhinə tikdirdiyi. Başqa qalalar var. Gördüyünüz bu qala Sumu qaladır. Sumu qala İlisu Sultanlıq dövründən qalan bir abidədir. İlisu Sultanlığı 300 ilə qədər bir dövrü əhatə etmişdir. Sultanlığın mərkəzi yaşadığımız bu İlisu kəndidir. İlisu kəndində abidələrimiz çoxdur. Sumu qala, yeri cəmaat arasında Sumu qala adı ilə tanınan Sumu qala. Bu qala elə bil ki, möhkəmliyinə görə onu Sumu qala adlandırırlar. Gördüyünüz bu abidə bərpaya ehtiyacı var idi. Yəni 2002-ci ildə İlisu Dövlət Tarix Mədəniyyət Qoruğu yaradıldı. 2005-2007-ci illərdə dövlətimiz bu abidəni bərpa etdi. İki mərtəbəsi torpağın altındaydı. Qazıntı işləri aparıldı, torpaqdan çıxarıldı. Qalanın həyət hissəsi torpaqdan təmizləndi. Yanına hasarlar çəkildi, döşəməsinə daş döşəndi. Qalanın elə bil ki, altı mərtəbəsi də hər mərtəbəsinin hər divarında üç mazğal var. Mazğallar güllə atmaqdan ötəri istifadə olunubdur. Hal-hazırda çəkiliş aparılan ərazi Qafqaz Albaniyasının Kürmük məbədi adlanır. Kürmük məbədinin inşa tarixi haqqında məlumatlara, biz daha dolğun məlumatlara 2006-cı ilin sentyabr ayında aparılan arxeoloji tədqiqat işləri nəticəsində əldə olunmuşdu. Belə ki, burada ərazidə aparılan tədqiqat işlərindən sonra məlum olmuşdu ki, yəni məbəd, ilk məbəd bu ərazidə 1-3-cü əsrlərdə inşa olunmuşdur. Artıq sonrakı mərhələlərdə 4-6-cı əsrlərdə, 3-cü mərhələ isə 7-8-9-cu əsrlərdə təsadüf edir. Daha sonra isə artıq 4-cü mərhələ olan 19-cu əsrdə, yəni bu yenidən qurma bərpa işləri aparılaraq gördüyünüz bu kilsə binası tikilmişdir. Mənbələrdə abidə Ayas Taş məbədi kimi də adı hallanır. 19-cu əsrdə tarixçilərin yazdığı qeydlərə görə abidənin Fon Plotto'nun qeydlərinə görə yazır ki, bu məbədin tarixi əsrlərin qaranlıqlarında itib yox olur. Yəni bu həmin o itib batmış, yox olmuş tarix bayaq dediyim kimi o arxeoloji tədqiqat işləri nəticəsində artıq aydınlaşmışdır.
Onu da qeyd etmək lazımdır ki, Kürmük məbədinə ildə, hər il, ildə iki dəfə bu ərazidə, bölgədə yaşayan dinindən asılı olmayaraq əhali bura ziyarətə gəlir. Hər öz dininin tələblərinə uyğun olaraq burada ayinlər icra edir. Vahid Allahdan arzu diləklərini diləyir, nəzir qoyur, qurban kəsir. Əsas da burada xoruz kəsmə, yəni qurban vermə ayini mövcuddur. Bu da daha qədim tarixlərə gedib çıxır. Belə ki, burada bu yerli əhali arasında yayılmış o qızıl xoruz rəvayəti ilə bağlıdır. Yəni bu rəvayətə görə hər il bayram öncəsi səhər tezdən mələk gəlir və bu yaxınlıqdakı əsas o hansı ki daha inam doğuran o yerli əhali arasında daha müqəddəs bir ərazi sayılan həmin o qaradaş aralanır və orada daxil olan, yəni o ilk dəfə o qapı bağlanana kimi, həmin o qaya bağlanana kimi ora kim daxil olsa o əbədi həyat, yəni ölməzlik qazanır. Yəni bu rəvayət bu ərazidə mövcuddur. Bir də onu deyim ki, yəni hələ tək Allahlı dinlərin meydana gəlməsindən öncə bu əhali bu bölgədə, nəinki bu yaxın ərazidə, həmçinin bu ətraf ərazilərdən bura güclü inam olmuşdu. Əhali arasında nəyə desən and içmək mövcud idi, yəni nəinki bu məbədə. Yəni nəyə desən and içərdilər, təkcə bu abidədən, bu məbəddən başqa nəyə desən and içmək var idi. Yəni o qədər inam güclü idi. Yəni tək Allahlı dinlərin meydana gəlməsindən öncə ətraf bölgədə yaşayan əhali arasında bu yer müqəddəs sayılmış və bura axın-axın ildə iki dəfə əhali ziyarətə gəlmişlər və bu gün də gəlirlər və min illiklər keçəcək, əhali buranı yenə də ziyarət edəcək. Allah hamının ziyarətini qəbul eləsin. Mənim 12 kitabım çıxıb. 12 kitabım çıxıb. Həm xatirə kitabları, həm müxtəlif. İndi bir kitabın adını bayaqsız çəkdik, İnsanla Torpaqla Üz-üzə. Ondan başqa yaşanmış ömrün anıları, fəzilət işığında. İmam Şamil kitabını Akademik İmam Mustafa ilə bir yerdə yazmışdıq. Bu kitaba bizə Beynəlxalq Şamil Mükafatları Komitəsinin böyük qızıl medalını veriblər. Şamilin 200 illik yubileyi münasibəti ilə. İndi yaradıcılıq işi ilə, həm elmi yaradıcılıq işi ilə məşğulam. Mən 57-ci ildə elmlər namizədli müdafiə eləmişəm. Sonra elmlər doktorluğa hazır idi. Kafiradan keçmişdi mənim müdafiəm. Sonra qərar çıxdı, o nə dərəcədir o qərar, düzdür, səhvdir onu deyə bilmərəm. O zaman qərar çıxdı ki, rəhbər işçilərə müdafiə eləmək qadağan olunsun. Belə-belə, o müdafiəm qaldı mənim elə. İndi mən elmi işimlə əlaqədar da müəyyən yazılar yazıram. Mənim yazılarım tez-tez Respublika qəzetlərində çıxır, ədəbiyyata dair, filologiya dair. Mən Qızıl Qələm mükafatı laureatıyam. Keçən ilin ən yaxşı ziyalısı mükafatını verdilər mənə. Belə fəaliyyət göstərirəm. Bağda da mən yenə bu gördüyünüz bağda yaradıcılıq işləri ilə məşğul oluram. Vaxtilə bütün dünyaya səs salan bir üsul var idi. İndi mən sizə göstərəcəyim bir fraqment çəksəz yaxşı olar. Hidroponika. Hidroponika odur ki, belə latoklar deyirlər. Latoklarda bitkini əkirsən çınqılda. Ora lazım olan maye hazırlayıb verirsən bitkiyə nə lazımdır. O ilə Yaponlar 1500-2000 sentiner hektar hesabına məhsul götürürlər. Damların üstündə yetişdirilir. Mən vaxtı ilə 60-cı illərdə Abşeronda birinci katib olanda onu geniş tədbiq eləməyə başlamışdım. Nədənsə o metod yaddan çıxıb, unudulub. Ancaq mən onu indi göstərəcəm sizə, onu tədbiq eləməyə başlamışam. Sonra maldarlıqla mən Şəkidə, bilirsiniz, böyük maldarlıq komplekslərinin yaradılmasının təşəbbüskarı olmuşam. Maldarlıqla əlaqədar da mən Şveysariya keçiləri gətirmişəm. İndi onlardan da bir fragment çəkə bilərsiniz. Şveysariya 6-7 kilo litri süd verən keçilərdir. Şveysariya keçiləri gətirmişəm. Qoriçdən friz inək saxlayıram. 30 litri süd verən inəkdir. Oyunla məşğul oluram. Lal ördəklər deyirlər. Əti çox yeməli ördəklərdir. Onun böyük sürülərini mən yaratmışdım. İlk dəfə Azərbaycana dəvə quşu gətirmişəm. Bunu saxlaya bilmədim, verdim başqa təsərrüfata. İlk dəfə mən gətirmişdim. 7 dəvə quşu var idi. Hər dəvə quşu ildə 3 ton yem yeyirdi. Dən.
Ona görə biraz çətin idi malçı saxlamaq, onun bazarı yoxdur. Və belə yaracıq işləri ilə məşğulam mən. Məni yaşadan da 86 yaşımda indi məni yaşadan bir yaracıq fəaliyyətimdir. Azərbaycan tarixinin qədim tarixi həddindən artıq zəngindir. Amma çox təəssüflər olsun ki, Azərbaycan tarixinə baxışlar son 200 ildə tamamilə başqa cür olub. Rus ağalığı başlayandan sonra Azərbaycanda etnografiyanın, Azərbaycanda arxeologiyanın, Azərbaycanda tarixi tədqiqatlarının aparılmasına demək olar ki, pul ayrılmayıb və buna münasibət olmayıb. Sovet dövründə daha da biabırçı vəziyyət yaranıb. Bizə qonşu olan xalqlar, bizim torpaqlarımızda, bizim tariximizdə gözü olan xalqların nümayəndələri və yaxud da onlar tərəfindən təyin olunmuş, göndərilmiş, əslində öyrədilmiş tarixçilər bu ərazidə tədqiqat işləri aparıblar və bu ərazinin tarixi abidələrini özününküləşdirmə ideyası güclü olub. Həm Gürcüstanda, həm də Ermənistanda qədim erməni çarlığının abidələri kimi, qədim gürcü çarlığının güya abidələri kimi bu abidələr təqdim olunubdur və çox təəssüflər olsun ki, Azərbaycan tarixçiləri o zaman bu münasibətə heç cürə cavab verə bilməyiblər, heç cürə o alimlərin, saxta alimlərin bura gəlib saxtakarlıq etməsinə mani ola bilməyiblər. Qədimlik nöqtəyi nəzərində Azərbaycanda ilk ibtidai icma quruluşunun dövrlərini də əks etdirən abidələrimiz var. Qədim bizim Ağyazılı ərazisində, Acnaur tərəfdə,
demək olar ki, ilk insan izlərinin, həm də qədim dövrün, orta paleolit dövrünün, həm də mezolit və neolit dövrünün izləri var. Məsələn, mən, deməli, bir ərazi var orada, qadın heykəlləri ilə doludur. Bəlkə də eneolit dövrünün yaşadan ən gözəl abidədir. Ancaq bizim tarixi tədqiqatlarımız o tərəfə uzana bilmir. Bir neçə dəfə əvvəllər çox gürcü və gürcü tarixçiləri gəlirdilər. Amma gürcü arxeologları gəlirdilər. İndi son vaxtlarda biraz müstəqilliyimiz dövründə bu münasibət dəyişilibdir. Və şükür Allaha biz həm də öz tariximizin sahibi müstəqil Azərbaycan, həm də öz tarixinin sahibi olmaq üçün çabalamalıdır, çalışmalıdır və bu istiqamətdə aparılan işlər indi müəyyən qədər ürək açandı demək olar və başlanğıcdır və çox güman ki, Azərbaycan tarixini öyrənmək, tədqiq etmək, Azərbaycan tarixinin hər bir daşını, hər bir qalasını, hər bir abidəsini Azərbaycana məxsus Azərbaycan tarixinin bir yaddaşı kimi yaddaşlara köçürmək imkanları qazanacaq. Erkən orta əsrlər tarixinin abidələri də Qaxda bizim rayonumuzda çoxdur. Onların içərisində ən çox diqqəti cəlb edən abidə Torpaqqala abidəsidir. Böyük şəhər olub, şəhər tipli yaşayış məntəqəsidir. Heç Azərbaycan tarixində Torpaqqalanın demək olar ki, yeri hələlik öz əksini tapmır.
sadece bir Torpaqqala şəhərinin adı çəkilir. Torpaqqala mədəniyyəti, Torpaqqala mədəniyyətinin erkən orta əsrlərdə mühüm rolu, əhmiyyəti haqqında demək olar ki, Azərbaycan tarixində az danışılır, tədqiqat işləri az aparılıbdır. Torpaqqala Dulusçulu məhəlləsi qalır, Dulus sobaları qalır. Bu çox deməli, diqqəti cəlb eləyir. Neolit dövrünün, son neolit dövrünün demək olar ki, ən gözəl abidələrindən birisidir Torpaqqala abidəsi. Ancaq Torpaqqalanı biz erkən orta əsrlərin şəhər tipli abidəsi kimi öyrənirik. Bak, qədim neolitdən bu yana Torpaqqalanın tarixi demək olar ki, heç bir cümlə ilə də Azərbaycan tarixinə yazılmayıbdır. Pəri qalası var Güllükdə. Azərbaycan tarixinin erkən orta əsrlər dövrünü əhatə edən ən zəngin abidələrdən birisidir. Azərbaycan abidələri içərisində, qaxın abidələri içərisində şəxsiyyətlərin, tarixi şəxsiyyətlərin adlarını yaşadan abidələr var. Onlardan ən çox diqqəti cəlb edən abidə Oncalı abidələridir. Oncalı qəbristanlığı 11-12-ci əsrlərdə salınan 4 hektarlıq bir qəbristanlıqdır. Və oradakı daşlar, qəbristü yazılar, onların boyaları həddindən artıq dərəcədə diqqəti cəlb eləyir. Ölüm tarixləri bəllidir, olum tarixləri bəllidir. Oradakı türklərin yaşadığı, türk adlarının, türk deməli, soy köklərinin düzgün əks olunduğu bir tarixi abidədir. Oncalıya tez-tez yenə qonşu bizim diyarlarımızdan gəliblər və orada daha çox xristiyan qəbirləri axtarmağa çalışıblar. Amma nə qədər 10 illər, 100 dəfələrlə gəlib bizim tarixçiləri də qoşublar, eliblər, bir xristiyan qəbri orada tapmayıblar. Demək olar ki, 4 hektarlıq sahə müsəlman qəbirləridir və türk qəbirləridir. Və orada iki böyük şəxsiyyət, Tapdıq baba, Hacı Tapdıq baba, bir də Yunus Əmrə, Yunus İmrə, deməli, böyük türk şairi Yunus İmrənin qəbri oradadır. Və həmin qəbir Yunus İmrənin türk ellərində olan 7 simvolik qəbri var. Ancaq sübut olunur ki, həmin qəbir Yunus İmrənin öz qəbridir. Dəqiq, düzgün qəbridir. Niyə görə biz bunu deyirik? Həmin qəbrin baş daşında, indi çox təəssüflər olsun ki, baş daşı aparılıbdır. Etnografiya institutuna aparılıb, hara aparılıb, muzeyə aparılıb, yoxsa şəxsi əllərdədir, bilmirik onu. Yunus Əmrənin, mən oxumuşam onun üstünü, deməli, 1400-cü ildə bu qəbrin götürüldüyü, bu, deməli, götürüldüyü haqqında məlumat var idi. Hal-hazırda biz sizinlə Qax rayonunun Ləkit kəndində dairəvi məbəd kompleksinin içərisində deməli, çəkiliş aparırıq. Ləkit kəndi Qax şəhər mərkəzindən, yəni Qax rayonunun mərkəzindən 16 kilometr aralıda yerləşir. Adı bir toponim kimi Ləkit tayfalarının adı ilə bağlıdır. Ləkit kəndində bir çox tarixi abidələr mövcuddur ki, bunlardan iki ədəd məbəd kompleksləri yəni, aid edilir. Həmin məbəd komplekslərindən biri Ləkit kəndi yaxınlığındakı Ləkit çayının yarğanın kənarında, hal-hazırda biz durduğumuz yer 5-ci əsrə inşa tarixi ehtimal olunur. Digəri isə Ləkit kəndindən 1 kilometr şimalda yerləşən məbəd kompleksidir. Ona 7 kilsə, el arasında 7 kilsə məbəd kompleksi də deyilir. Deməli, hal-hazırda durduğumuz Ləkit məbədi dairəvi formadadır. Üstdən baxan da, üst görünüşə əsasən 8 güşəli ulduz forması. Bu, deməli, 4 ədəd deməli, bu pilonlar və kərpiş sütunların birləşməsi üstdən baxanda 8 bucaqlı, yəni ulduz forması kimi görsənir. Ləkit məbədində ilk dəfə tədqiqat işlərini Baranovsk aparmışdır. Yəni, bu, o həm arxeoloji tədqiqat işi ilə bərabər uçmaqda, dağılmaqda olan bir divarı da konservasiya etmişdir.
Deməli 1940-cı illərdə artıq Böyük Vətən müharibəsinin başlaması ilə əlaqədar olaraq, yəni qazıntı işləri dayandırılmış. Sonrakı illərdə Davud Axundov, rəhmətlik mərhum akademik, yəni memarlıq elmləri doktoru Davud Axundov burada qazıntı işləri aparmışdı. O məbədin inşa tarixini Xristianlıqdan öncəki Albanların sitayiş etdikləri dinlərlə, yəni o Heliosa, Zevsa və Selenaya hansı ki deyirdi, yəni Strabonda qeyd olunurdu, onlardan birinin şərəfinə inşa olunduğunu qeyd edirdi. Davud Axundovdan başqa burada 2010-cu ildə mərhum elmlər doktoru professor Vilayət Kərimov tədqiqat işləri apardı. Doğrudur, onun rəhməti getməsi ilə əlaqədar tədqiqat işi yarımçıq qaldı. Yəni o yazdığı kitab nəşr olunmadı, hansı ki o burada uzun əmək sərf etmişdi, bu təmizləmə işləri aparmışdı, konservasiya işləri. Belə qeyd edərdim ki, bu məbəd özünün orijinallığı ilə çox seçilən məbədlərdir. Yəni, Qafqaz Albaniyasının ən möhtəşəm abidələrindən biri sayılır və dünya əhəmiyyətli Ləkit məbədi, belə deyərdik ki, öz tikiliş üslubuna görə ehtimal olunur ki, Suriyanın Bəsrə şəhərindəki, yəni həmin dairəvi formalı məbədlə eyni quruluşdadır, tikiliş üslubundadır və belə ehtimal olunur ki, bu məbədin tikintisində həmin zamanlar Suriyadan dəvət olunmuş fəhlələr, ustalar iştirak edibdir. Yəni, bu bir də onu göstərir ki, həmin dövrdə Ləkit, yəni bu bölgə ilə, Azərbaycanın bu bölgəsi ilə həmin o Suriya ilə olan bağlılıq, yəni gediş, gəliş, ticarət və mədəni əlaqələrin mövcud olmasını bir növ sübut edir. Məbəddən biraz aralıda, bayaq siz gördüyünüz kimi, Karvansara qalıqları, yəni Baranovski tərəfindən arxeoloji qazıntı vaxtı aşkarlanıbdır. Sonra hamam yeri var, hansı ki ehtimal olunur ki, xaç suyuna salmaq üçün. Yəni, maraqlısı budur ki, bura gələn turistlərin ən çox marağına, həm də təəccübünə səbəb olan tikili həm hamam qalıqlarıdır. Yəni, artıq Avropada, yəni 5-ci əsrdə, 4-cü, 5-ci əsrdə Avropa hansı ki hamam nə olduğu bilmirdi. Məsələn, üzr istəyirəm, ağac çəlləkdə çimdiyi halda, yəni burada artıq hamam mövcud idi. Yəni bu həm də göstəricidir ki, o mədəni səviyyənin mövcudluğunun, yəni o dövr üçün yüksək səviyyədə olduğunun göstəricisi idi. Tikintisi ilə bağlı onu qeyd edeyim ki, məbəd tikintisində yerli materiallardan istifadə olunubdur. Çay daşıdır, bişmiş kərpicdir və yerli əhali arasında şirindaş adlanan, asanlıqla yonulan bu daş formasıdır ki, materialıdır ki, bu Ləkit çayın yatağı həmin materialla boldur. Yəni o da bizim bu dağlar, Qafqaz dağları Kaynazoy dövrünə aiddir. Yəni ehtimal olunur ki, bu vaxtı ilə burada dəniz olub. Yəni həmin o şirin daşın tərkibinə əsasən deyirlər ki, bu ərazilə vaxtı ilə dəniz altında qalmışdı və o dəniz çöküntüsündən əmələ gəlmiş bir materialdır. Ləkit kəndi Azərbaycanın ən, mən deyərdim, ən füsunkar, ən dilbər güşələrindən biridir. Ləkit kəndi həm də tarixinin, yəni öyünməli olacaq ən qədim abidələri ilə zəngindir. Yəni Ləkit kəndində eramızın ilk orta əsrlərindən üzübəri, hətta deyərdim eramızdan əvvəl, yəni Tunc dövründən, son Tunc ilk dəmir dövrlərindən üzübəri gələn bir tarixi mədəni irsimiz. Yəni, mövcuddur, qalıb bu günümüzə də gəlib çatıb və bu Qax Tarix Diyarşünaslıq Muzeyində mühafizə olunur, təbliğ olunur, gələcək nəsillərə çatdırılır. Ləkit kəndində hal-hazırda biz sizinlə el arasında 7 kilsə məbəd kompleksi ərazisində yerləşmişik və o haqda məlumat verirəm. Ləkit kəndi bu məbəd kompleksi mövcud olan iki məbəd kompleksindən, bayaq qeyd etdiyim, 5-ci əsrə, inşa tarixi 5-ci əsrə aid edilən dairəvi məbəd kompleksi və hal-hazırda 7 kilsə el arasında adlandırılan 2 bazilika kilsədən və 5 sövmədən ibarət 7 kilsə məbəd kompleksindən aiddir. Baxmayaraq ki, Qəbələ şəhəri Qafqaz Albaniyasının yəni uzun illər paytaxtı hesab olunub, orada bugünümüzə dək gəlib çatan
yəni ayaq üstə duracaq daşınmaz tarix mədəniyyət abidələri saylasıb elə az sayda qalsa da Qax rayonunda, yəni bu Ləkit kəndində, Qumda və s. Qax rayonu kəndlərində 30-a dək və ən möhtəşəmləri də Ləkit kəndində yerləşir. Hal-hazırda bu məbəd kompleksində bayaq qeyd etdim ki, 5 sövmədən və 2 bazilika kilisədən ibarət məbəd kompleksi yerləşir. Ərazisi, ümumi ərazisi 5 hektardan ibarətdir. Nə deyim, bu abidələr haqda danışmaq biraz həm rahatdır, həm də çətin. Yəni, bu abidələr təbiət qoyunda yerləşir. İnsan ayağından biraz ucqarda. Elə bil ki, Allaha daha yaxın olsun deyə, Təbiət qoynunda, dağın üstündə, dağın düzən hissəsində yerləşir və hər bir tamaşaçıya arzu edirəm ki, heç olmasa ömürlərində bir dəfə, demirəm tezliklə, yəni imkan düşəndə nə vaxtsa ömürlərin hansısa ya gənclik, ya axıl çağında bu ərazini, bu abidələri gəlsinlər, görsünlər və sadəcə zövq alsınlar. Yəni bu təbiətin, burada aura da yəni güclüdür, burada aura, necə deyim, bu əsrarəngiz bir mühitdir. Təbiətin tam, insan elə bil ki, təbiətlə həm də çətinlik çəkirəm açıqı. Yəni, bu abidələr haqqında çox şey danışmaq olar. Burada Muradacı, hamımızın yəqin ki, tanıyırsınız, bu Armagedonun nəfəsi əsəri, həm də Qıpçaq çölü haqqında çox əsərlər yazıb. 2006-cı ildə, yəni tarixçi jurnalist həmin Muradacı 2006-cı ildə burada Ləkit kəndində olub, bu məbəd kompleksini gəzib və bu kompleks haqqında çox fikirlər o əsərində qeyd edib, Armagedonun nəfəsi əsərində və qeyd edib ki, burada Attilanın nəvələri Roma cəsuslarından sığınacaq tapıblar və bu 5 sövmə ki var, həmin 2 bazilika ətrafındakı yerləşibdir. O bazilika, o sövmənişinlərdə həmin Attilanın nəvələri, yəni burada yaşayıblar və vəfat edəndən sonra o sövmənişinlərdə həmin sövmələr sərdabədir. Yəni orada dəfn olunublar. Yəni bunu təsdiq edən bir çox faktlar var. Təbii ki, Murad Acı bu haqda bilirdi və Sarbaş kəndi ki, mövcuddur bizdə. Sonuncu Azərbaycan kəndidir ki, Rusiya Federasiyası ilə, yəni Dağıstanla sərhəddə yerləşir. İllüsu kəndindən, onu da qeyd edim ki, 6 km aralıda yerləşir. Yəni orada bizdə Humbel deyirlər, yerli əhali, Humbel keçidi. Yəni bu Humbel keçididir. Yəni Rusça Qunlu deyirlər. Hunlar, yəni Hun Türk tayfaları Dərbənd keçidi ilə tarixi mənbələrdə bu şey çox qeyd olunur ki, Humbel keçidi. Amma o mənbələrdə qeyd olunur ki, yerini bəlli etmək mümkün olmadı. Təəssüflər hiss edirəm ki, yəni bir çox mənbələrdə qeyd olunub ki, yerini bəlli etmək mümkün olmadı. Bu bəllidir. Humbel keçidi Sarbaş kəndi yaxınlığında yerləşir. Yəni Hun Türk tayfaları eramızın 5-ci əsrində Dərbənd keçidi ilə keçidi vasitəsilə Azərbaycana gəliblər. Yəni təkcə Dərbənd keçidi vasitəsilə yox, həmçinin o Sarıbaş kəndi yaxınlığındakı Humbel keçidi vasitəsilə gəliblər Sarıbaşa, İllüsuya, oradan da bütün Qax ərazisinə, Ləkit kəndinə və bütün Milmuğan düzünə. Oradan da ötüblər cənub istiqamətdə hərəkətlərini davam etdiriblər. Yəni Murad Acı bunları bilirdi və o öz əsərində bunu qeyd etmişdir. Ləkit məbəd kompleksi, 7 kilsə məbəd kompleksi belə deyək, eramızın 6-7-ci əsrlərində inşa olunubdur. Burada bir çox alimlərimiz, hörmətli, görkəmli alimlərimiz arxeoloji tədqiqat işlər aparıb. 20-ci əsrin 80-ci illərində həm arxeoloji qazıntı işləri, həm memarlıq cəhətdən bunun araşdırılması aparılmışdır. Arxeoloji tədqiqat işləri əsas Aliyyə xanım Qarəhmədovun adı ilə bağlıdır və onun tədqiqatları əsasında sübut olmuşdur ki, həmin o 2 bazilikadan birində 12-ci əsrdə deməli, ərəb yazılı ilə işlənmiş, yazısı ilə işlənmiş bir boyalı gilqab parçası tapılmışdır və həmin qaba görə və orada aparılmış müəyyən yenidən qurma bərpa işlərinə görə o ehtimal kimi həm də təsdiq etmişdir ki, bu deyək ki, məbədlərdən biri yenidən qurma bərpa işlə aparılandan sonra burada məscid kimi öz işini, fəaliyyətini davam etdirmişdir. Yəni, artıq 12-ci, 13-cü əsrlərdə artıq Ləkit kəndinə də İslam dini gəlib çatmışdı və burada İslam dini bərqərar olmuşdu. İkincisində
yerli materiallardan istifadə olunmuşdur. Çay daşı istifadə olunub burada, bişmiş kərpicdən və buradan tapılan örtük vasitəsi kimi kremit tapıntılar tədqiqi zamanı bəlli olmuşdu ki, burada 4 cür, yəni 4 mərhələdə yenidən qurma, yerindən qurma bərpa işləri aparılmışdır. Onu da qeyd edim ki, ərazi çox genişdir, 5 hektar ərazidir. Sadəcə bura yenə də arxeoloqların gəlməsi, arxeoloji tədqiqat işlərinin aparılması artıq müstəqillik illəri. Yəni, müasir dövrdə bu işlərin davam etdirilməsinə, burada konservasiya, bərpa yox, konservasiya işlərinin aparılmasına ehtiyac böyükdür. Həmin bazilika kilsələrdən əsas salamat qalan arxamızda görsənən kilsə binasıdır ki, o daha çox dövrümüzə də salamat çatmışdır. Həmin məbədin pəncərə aşırımlarına fikir verdikdə görürük ki, ilk orta əsrlər dövrünə aid qala tikililərində olan fortifikasiya elementləri, necə deyərdik, elə bil ki, ox atmaq üçün, müdafiə olmaq məqsədi ilə həm o məbədin divarının qalınlığı, həm də o pəncərə aşırımlarının quruluşu bunu ehtimal etməyə imkan verir ki, bu da həm də içinin müdafiə olunublar. Doğrudur, deməli, məbəddən aralı yerləşən dağların o qolları ərazisində kilsə qala adlandırılan tikili qalıqları mövcuddur və ehtimal olunur ki, rahiblər burada təhlükə hiss edəndə həmin qalalarda müdafiə olunublar bir növ. Burada yeraltı yollar var, burada təsərrüfat quyular var. Bu 5 hektar ərazi boş deyil. İlk baxışda bəli, bu 5 deyək ki, sövmə və 2 bazilika kilsədən ibarətdir. Amma ətraf hər qarışı qazdıqca, hər necə deyim, torpaq hissəsini belə, necə deyim, arxeoloji tədqiqat zamanı araşdırdıqca, mədəni təbəqənin o üzə çıxardığı, bizə verdiyi tarixi dəlillərlə zəngindir. Burada təsərrüfat quyuları, təndir qalıqları, burada hər qarışda bu tapıntılarla üzləşirsən. Sadəcə bu kolkosdan, bu yaşıllıqdan bunu təmizləmək, bu qoz, fındıq, sonradan əkilən o ağaclardan təmizləmək, həm gələn çəkilişlər vaxtı, çəkiliş qrupları vaxtı, həm gələn turistlərə təqdim etmək üçün bu yaşıllıqlardan, kolkosdan təmizləmək lazımdır və konservasiya etmək sadəcə. Qax rayonunun Ləkki kəndində yerləşən bu arxamda gördüyünüz təbiət abidəsi olan Mamırlı Şəlalə dünyanın nadir təbiət abidələrindən biridir. Nazirlər Kabinetinin qərarı ilə bu abidəmiz hətta dövlət tərəfindən qorunmaya götürülmüşdür. Biz Ləkki kəndinin bələdiyyəsi olaraq hər il burada təmizlik işləri aparırıq. İl ərzində Respublikamızdan, xaricdən bura yüzlərlə, minlərlə turistlər səyahətə gəlir. Burada çox gözəl təmiz havamız, təmiz suyumuz, gözəl təbiətimiz, gözəl xoş insanlarımız bu gələn turistləri qəbul edirlər. Hər il biz burada insanları qəbul etməyə, qonaqlarımızı qəbul etməyə şad oluruq. Gördüyünüz abidə qədim abidədir. Lakin Azərbaycan müstəqilliyi əldə edəndən sonra insanlar buralar aşkar olunmuş və bura turistlər axını başlamışdır. Və Respublikamızın prezidenti, hörmətli cənab prezidentimiz İlham Əliyevin turizmə bizim bölgəmizdə turizm inkişafına meyil göstərməsi, turizm inkişaf elətdirməsi bizim bölgəmizdə də öz xeyrini göstərmişdir və son dövrlərdə Qax rayonuna, Ləkik kəndinə çoxlu sayda turistlər gəlməyə və hər bir internetlə məşğul olan insan açıb internetdə Mamırlı Şəlalə adını yazsa həmən yerdə aşkar edəcək ki, Qax rayonu Ləkik kəndə yerləşən Mamırlı Şəlalə, yəni dünyanın yeganə Mamırlı Şəlaləsi Qax rayonu Ləkik kəndində yerləşir və hər birinizi dəvət edirik ki, burada səyahət eləsinlər və gözəl təbiətimizlə, həm gözəl insanlarımızla tanış olsunlar. Qax rayonunda şəlalələr çoxdur.
İllisu kəndində Ramramay şəlaləsi. Hündürlüyü 75 metrdən tökülür. Hər il həmin şəlaləyə ölkənin müxtəlif bölgələrindən həmin şəlaləni görmək arzusu ilə minlərlə turist, həm yerli, həm xarici turistlər axışırlar. Ləkit kəndində, eləcə də Qax rayonun digər bölgələrində şəlalələr vardır ki, il ərzində yüzlərlə, minlərlə, mən deyərdim ki, turistlər gedir və həmin şəlalələr, təbiətin həmin füsunkar abidələri önündə özlərini fotoşəkil çəkərək əbədiləşdirirlər. İllisunun Ramramay şəlaləsindən başqa su tökülən, Vəzirçal, Qacır şəlaləsi, məsələn, Qum kəndi ərazisində Qacır şəlaləsi ki var, Çınarlı kəndi ərazisindədir. Ləkit kəndindəki Mamırlı şəlaləsi adı ilə tanınan, yəni Ləkit şəlaləsi isə tamamilə başqadır. Hündürlüyü çox da digər şəlalələrdən fərqlidir, yəni çox da hündürlükdən tökülmür. Lakin həmin şəlalənin tam yaşıl bir fonda, yəni təbiət qoynunda yerləşməsi və tamamilə mamırlı, yəni yaşıl rənglə bürünməsi bura gələn turistləri özünə cəlb eləyir. Yəni burada oksigen bolluğuna düşən həmin turistlər bütün o qarşıdakı illər ərzində o təəssüratlarla yaşayırlar və imkan düşən kimi çalışırlar Ləkit şəlaləsinə bir daha seyr etsinlər, bura gəlsinlər və bir daha bu təbiətin gözəlliklərini, özlərini burada, necə deyim, yaşasınlar. Həmin təbiətlə həmahəng, o təbiətin qoynunda unudulmaz anlarını yaşasınlar. Ləkit şəlaləsi 2006-cı ildən Nazirlər Kabinetinin qərarına əsasən təbiət abidəsi kimi qeydiyyata alınıb və dövlət tərəfindən qorunur. Ləkit şəlaləsi artıq, necə deyim, qorunur, dövlət tərəfindən qorunur və bura gələn qonaqlara öz, necə deyim, əsrarəngiz gözəlliyi ilə tamaşaçıları heyran qoyur. Hörmətli tamaşaçılar, qala verilişinin bir buraxılışı da burada sona çatdı. Növbəti verilişlərimizdə, növbəti məkanlarda görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.